Elnar Xəlilovun yeni tueti başını ağrıtdı. Nadir Qafarzadə sərt tənqid etdi. Sevmək istəməyən insanlar zaten yanırlar. Amma həmin kommentari silində orda. Postlarıma daş atılla, hasarımı hündür elə. Qadınlara gələcəyin anası kimi baxıram. Gözdən qaçan məqamlar. Sənin yoldaşın da uşağını tək böyüdür. Eyvallah. Şok, şok, şok. Sənətçinin hanımına qarşı zorakılıq etməsi xəbəri doğrudurmu? Rəqqasə Fatimənin edəcəyi konsertində eks həmkarına sürprizi. O bizimki birbaşa təqqirdir. Əgər bir insana hamı çox istəyirsə, bu ucu anormallıqdır. Uzun zamandır efirlərdən uzaqlaşan Kəmalə Qaramollayeva 4 ilə yaxın uşaq olmadı. Aşağılanmağından danışdı. Mən o menyuda olmaq istəmirəm. Oxuyursan orada 50 manatını götürürsən, aya 1500 manat pul edir. Artıq mənim mahnılarım oldu ki, manatlıq mahnı. Bütün bunları sayqa ilə bu axşamda izləyəcəksiniz.